olaraqçı hamımız cavab verdik. Ürəyim doludur. Qara qələbəni şu şəkildə qeyd edirəm. Kamera var. İcazə verirsə biraz bu tərəfə durum, amma hə biraz durun tərəfə, biraz durun. İcazə verirsiniz. Hə, şur, baş sağ olun. Biraz möhkəm danış səhmətiniz. Qara qələbəni xüsusi şəkildə qeyd elədiniz. Nə ilə bağlı? Sanki bundan əvvəlkilərdə belə olmamışdı. Mən sizə deyim ki, oyundan qabaq mənim boynuna köşləyən bir amil var idi. Yəni vurğulayacağam, amma çox pis vurğulamaq istəyirəm. Nəyə görə pis vurğulamaq istəyirəm? Heç gözləmədiyim bir şeydir. Bu gün oyundan qabaq mən oxuyanda ki, Qarabağın həlledici oyunda 13000 15000 belə satılır. Anda olsun, Allah ki, daha çox motivasiya olur. Çünki həqiqətən də bizi dəstəkləyən azarkeşlər var və bizi dəstəkləməyən azarkeşlər var. Uğur olanda yanımızda olan azarkeşlərimiz var. Amma düşünürəm, Qarabağ adına görə nə vaxt uğur qazandı, qazanmadı, fərq etmədi. Bu komandanın bir ordusu olmalıdır, bu komandanı sevənlər olmalıdır. Necə ki, bugün stadionda bizə dəstək oldular, olmayanlar da televizorda bizə dəstək oldular. Çox vacib playoff oyununda əvvəllər bizim bu oyunlarımızı tutmaq çox çətin olurdu, amma indi baxırsan ki, tribunada boş yerlər vardı, amma düşünürəm ki, bu mən fərdi olaraq danışıram, mən çox bu oyuna köşkləyən amillərdən biri buydu. Peki, bunun ilə belə deyək, dırnaqarası günahkarəm də Qarabağdır, Qarabağ azarkeşləri bu uğurları öyrəşdirib və Avroliqa artıq adiləşib. Öyrəşdirsək də belə Avroliqa, Liqa çempionatdan sonra deyim, Avropanın ən yaxşı turnirlərindən biridir. Biz bir vaxta kimi Liqanın mərhələsini keçməyi arzuluyorduq, amma Qrupa düşmə taliyyə oyunumuza görə yəni bu qədər azarkeşin bizdən imtina eləməsə düşünürəm. Onlar artıq bizim azarkeşimiz deyil, biz uğur olduqda bizə... Qara, bu oyunu əvvəlki oyunlarda sərgiləməyə nə mani olur? Bax, bayaq biz dostlarla danışırdıq həmkarını. Batı Şeriflə səfər oyunu. Düşünürəm ki, artıq Şerif Batıda bizə bəzən haradasa rahatlıq ola bilər bu oyunu. Bu sadiqdə belə növbəti oyunumuz vardı, amma bu oyun artıq son oyunuydu. Bu oyun artıq nəyimiz var idisə bu oyunu. İtirləcək işini yox edir. Düşünürəm ki, layiqli bir qələbə oldu. Qarabağın adına yaraşan bir qələbə oldu. Avroliqa olsa da belə Qarabağın adını hər il Avropada yazdırmaq, hər il orada oynaması Qarabağın ölkə futboluna, ölkə idmanına, Azərbaycan bayrağına, millətinə bir dəstəkdir, bir köməkdir. Yenə də çox sağ ol deyirəm. Bizi dəstəkləyən jurnalistlər də oldu, bizi dəstəkləməyən də jurnalistlər oldu. Hamısına təşəkkürümü bildirirəm. Dəstəkləyənlər bizim yanımızda oldu, hiss elədik, tək deyildik. Dəstəkləməyənlər də bizə yenə də güc verdi. Amma şükürlər olsun Allah ki, artıq bu uğuru qazandıq. Yenə də artıq 5 ildir biz Qarabağ olaraq playoff oynayırıq. Və bu ildə qismət oldu bizi oynamaq. Gələn yenə də bilinməyəcəyiz, amma belə deyim də, mən həmişə belə götürmüşəm ki, dekabra kimi yenə də futbol bayramı davam edəcək. Düşünürəm ki, azarkeşlərimiz sistemimizdə yenə də belə möhtəşəm bir atmosferdə onu izləyə biləcəklər. Hamısını təbrik edirəm. Çox sağ olun.